Bugün Bakının Ramana qəsəbəsində şəhid ailələri və müharibə əlilləri üçün yeni yaşayış kompleksi istifadə verilir. Bu münasibətlə sizi təbrik edirəm. Burada 30 bina inşa edilibdir. Binalar hamısı müasir, yüksək keyfiyyətlə tikilmişdir. Mənzillər də çox genişdir, işıqlıdır. Uşaq bağçası, 1200 şagirdlik məktəb inşa edilir. Yəni yaşayış üçün bütün imkanlar var və bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Müharibədən cəmi 3 ay yarım keçib, ancaq artıq şəhid ailələri və müharibə əlilləri üçün belə gözəl yaşayış kompleksi şəhərcik inşa edilib, təqdim edilir. Bugün eyni zamanda Şağan qəsəbəsində reabilitasiya mərkəzinin əsaslı təmirdən sonra açılışı da olub. Burada da minlərlə qazi hər il müalicə alacaq, reabilitasiyadan keçəcək, öz sağlamlığını bərpa edəcəkdir. Və eyni zamanda müharibə dövründə əlini qolunu itirmiş qazilərimiz üçün də ən müasir protezlər sifariş edilibdir. Və mənə bugün verilən məlumata görə 300-dən çox qazimiz bu protezlərlə təmin ediləcək. Ayaqlarını itirmiş bizim qazilərimiz artıq onların bir neçəsi bu protezlərlə təmin edilib və onlar normal həyata dönə bilib. Bu protezlər dünyanın aparıcı şirkətlərinin məhsuludur. Ən müasir protezlərdir və bu protezlər imkan verəcək ki, bizim qazilərimiz normal həyata qayıda bilsinlər. Dövlət şəhid ailələri, müharibə əlilləri üçün əlindən gələni edir. Mənim bu sahədəki siyasətim bir mənalıdır. Son 17 il ərzində dəfələrlə şəhid ailələri ilə görüşmüşəm. Müxtəlif tədbirlərdə bugünə qədər 9200-ə yaxın şəhid ailəsi müharibə əlili dövlət tərəfindən mənzillərlə təmin edilib. Keçən il, təkcə keçən il 1572 mənzil verilibdir. Bu il isə 3000-ə yaxın mənzil veriləcək və beləliklə həm birinci, həm ikinci Qarabağ müharibəsində şəhid olmuş evladlarımızın ailə üzvlərinə bu ilin sonuna qədər Bakıda, Sumqayıtda, Abşeron rayonunda yaşayan şəhid ailələrinə mənzillər tam veriləcək. Yəni bu proqramı biz Bakı, Sumqayıt və Abşeron rayonunda bu ilin sonuna qədər tam icra edəcəyik və digər şəhər və rayonlarımızda yaşayan şəhid ailələri üçün binaların tikintisi, fərdi evlərin tikintisi davam etdirilir. Əminəm ki, yaxın gələcəkdə bu proqram tam icra ediləcəkdir. Onu da bildirməliyəm ki, 7200-ə yaxın minik avtomaşını müharibə əlillərinə verilib. Mən bu rəqəmləri sadalamaqla bir də dövlətin bu kateqoriyada olan insanlara qayğısını dilə gətirmək istəyirəm və bildirmək istəyirəm ki, Azərbaycan bu sahədə də dünya miqyasında ən qabaqçıl yerlərdədir. Dünyada müharibələr çox olub, itkilər çox olub və o qədər də uzaq olmayan tarixə nəzər salsaq görərik ki, müxtəlif ölkələrdə müharibələrdə həlak olmuş insanların yaxınlarına bizdəki qədər qayğı diqqət göstərilməyib heç vaxt. Onu da bildirməliyəm ki, Ermənistan ordusunda da itkilər olub və 2-ci Qarabağ müharibəsində müxtəlif rəqəmlər səslənir. Bizdə olan məlumata görə ardası 6-7 min işğalçı məhv edilibdir. Onların birinin də ailəsinə Ermənistan dövləti heç bir yardım etmir. Ümumiyyətcə, Ermənistanda bizdə olan proqram mövcud deyil. Müharibədə həlak olmuş insanların yaxınlarına nəinki ev, bir daxma da verilmir. Hər şey müqayisədə ölçülür və bizim bu sahədəki siyasətimiz
bir mənalıdır. Bu siyaset mənəvi normalara esaslanır ve vətən uğrunda canından keçmiş insanların yaxınları dövlət tərəfindən bundan sonra da qayğı ilə, diqqətlə əhatə olunacaqlar. Son illər müavinətlərin məbləğinin artırılması, pensiyaların artırılması, bütün bunlar göz qabağındadır və Azərbaycan dövləti bundan sonra da bu siyasəti davam etdirəcək. İkinci Qarabağ müharibəsində 3000-ə yaxın şəhidimiz olub. O cümlədən bunun içində mülki vətəndaşları da mən nəzərdə tuturam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizə onların yaxınlarına səbr versin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik və bildirməliyəm ki, şəhidlərimizin qanı yerdə qalmayıb. Biz birinci Qarabağ müharibəsinin şəhidlərinin, ikinci Qarabağ müharibəsinin şəhidlərinin qanını aldıq. Düşməndən intiqamımızı aldıq, ərazi bütövlüyümüzü bərpa etdik və şəhərlərimizin əziz xatirəsini əbədi öz qəlbimizdə yaşadacaq. Birinci Qarabağ müharibəsində 12 mindən çox şəhidimiz olmuşdur və 4 minə yaxın hərbçimiz itkin düşmüşdür. Ardası 16 min itkimiz olmuşdur və torpaqlarımız işğal altına düşmüşdür. İkinci Qarabağ müharibəsində şəhidlərimizin sayı müharibənin miqyasına görə həddindən artıq az idi. Halbuki hər bir şəhidimizin xatirəsi bizim üçün əzizdir. Hər bir insanın həyatı qiymətsizdir. Ancaq nəzərə alsaq ki, geniş miqyaslı müharibə aparılır və ilk günlərdən əks hücum əməliyyatı əslində hücum əməliyyatına çevrilmişdir və ermənilərin 30 il ərzində qurduqları istehkamları nəzərə alsaq, 5-6 xətt müdafiə istehkamlarını nəzərə alsaq və bu bölgənin reliefini nəzərə alsaq, tam qətiyyətlə deyə bilərik ki, az itkilərlə biz istədiyimizə nail olduq. Hətta dünyanın aparıcı ölkələrinin hərbi ekspertləri təəccüb edirlər ki, belə az itkilərlə biz torpaqlarımızı işğalçılardan azad etdik. Nəyə görə? Çünki bütün əməliyyatlar planlaşdırılanda ən vacib amillərdən biri itkilərin az olması. Və hər gün əməliyyat planını təsdiq edərkən bu amil ön plandaydı. Müharibə itkisiz olmur. Bizim müharibəmiz azadlıq müharibəsi idi, ədalətli müharibə idi. Ermənistan işğalçılıq müharibəsini aparırdı. Haqq, ədalət bizim tərəfimizdədir. Ona görə bizim hərbçilərimiz şəhidlik zirvəsinə ucalaraq vətən qarşısında öz vətəndaşlıq borcunu şərəflə yerinə yetirmişlər. Minlərlə hərbçimiz yüksək dövlət ordeni və medallarla təltif edilmişdir. Onların qəhrəmanlığı, onların şücaəti, fədakarlığı hər bir azərbaycanlı üçün örnək olmalıdır. Gənc nəsil üçün örnək olmalıdır və olacaq. Biz ədaləti bərpa etdik. 30 il ərzində işğal altında olan torpaqları qaytardıq və dövlətimizin, xalqımızın gücünü göstərdik. İlk günlərdən, müharibənin ilk günündən üstünlük bizim tərəfimizdədir. Düşmən demək olar ki, panikaya qapılmışdır, isterikaya qapılmışdır. Ermənistan ordusunda onların özlərinin etirafına görə 10 mindən çox fərari olmuşdur. İndi Ermənistan dövləti bilmir ki, bu fərariləri necə mühakimə etsin. Çünki bu da böyük problemlərə gətirib çıxara bilər. Azərbaycan ordusunda bir nəfər olsun fərari olmamışdır. Halbuki 1-ci Qarabağ müharibəsində fərarilər olub. 1-ci Qarabağ müharibəsində bizim
qəhrəman övladlarımız şücaət göstərmişlər. Ancaq o vaxt Azərbaycanın başında olan insanlar lazımı tədbirlər görə bilməmişlər. Xüsusilə AXÇ müsavat cütlüyünün dövründə Şuşanın, Laçının, Kəlbəcərin düşmənə verilməsi böyük həyanət idi və faktiki olaraq müharibənin sonrakı gedişatı da şərtləndirdi. Çünki Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaradılmışdı və ondan sonra digər torpaqların işğalı üçün ermənilərin çox böyük üstünlüyü yaranmışdır. O vaxt faktiki olaraq bizim bölgələrimizin müdafiəsi demək olar ki, özünü müdafiə qüvvələrinin öhdəsinə buraxılmışdır. Nizami ordu yox idi, hətta insanları Kəlbəcərdən, Laçından çıxarmaq üçün lazımı tədbirlər görülməmişdi, ona görə mülki əhali arasında böyük itkilər olmuşdur. Sabah Xocalı soyqırımının 29-cu il dönümüdür. Xocalı soyqırımı insanlığa qarşı törədilmiş cinayətdir. Ermənistan dövləti bu cinayəti törədib və Xocalı qurbanlarının da qanı alındı 2-ci Qarabağ müharibəsində. Biz əlbəttə ki, bütün bu illər ərzində müharibəyə hazırlaşırdıq. Bunu heç gizlətmirdik. Çünki bizim torpaqlarımız işğal altındaydı və biz görürdük ki, sülh yolu ilə bu məsələnin həlli mümkün deyil. Artıq son illər ərzində buna tam əmin idik. Ermənistan rəhbərliyinin davranışı, təhribat xarakterli çıxışları, addımları bizi və deyə bilərəm ki, beynəlxalq ictimaiyyəti əmin etmişdir ki, bu müharibənin sülh həlli mümkün deyil. Halbuki bu məsələ ilə məşğul olan Minsk qrupuna həmsərlik edən ölkələrin yüksək vəzifəli rəsmi nümayəndələri daima təkrarlayırlar ki, müharibənin hərbi həlli yoxdur. Amma biz görürdük ki, müharibənin sülh həlli yoxdur. Çünki əks təqdirdə 30 il ərzində bu məsələ həll olunardı. Deməli, buna maraq yox idi. Yaxud da ki, belə nə hərb, nə sülh vəziyyəti kimisə qane edirdi. Kimisə qane edirdi ki, Azərbaycan xalqı 30 il ərzində belə vəziyyətdə yaşasın. Kimisə qane edirdi ki, bizim torpaqlarımız işğal altındadır və sanki Azərbaycana bu müəyyən təzyiq mexanizmi kimi qəbul edilirdi. Və bizi inandırmağa çalışırlar ki, bir reallıq yaranıb, 30 il ərzində bu reallıq mövcuddur və Azərbaycan bu reallıqla barışmalıdır. Mən isə deyirdim ki, heç vaxt biz bu vəziyyətlə barışmayacaq. Mən isə deyirdim ki, heç vaxt imkan verməyəcək ki, bizim torpağımızda ikinci qondarma erməni dövləti yaradılsın. Və imkan vermədik. Bütün gücümüzü səfərbər etdik. Bir çox illər ərzində ardıcıl siyasət apardıq. Həm beynəlxalq müstəvidə, həm iqtisadi sahədə, həm qonşu ölkələrlə münasibətlərdə, regional layihələrin icrasında və əlbəttə ki, ordu quruculuğunun təkmilləşdirilməsi işində böyük işlər gördük. Və eyni zamanda gənc, vətənpərvər, vətəni hər şeydən çox sevən nəsil yetişdi. Bu nəsil torpaqlarımızı azad etdi. Mən demişəm, Şuşada, Cıdır düzündə çıxış edərkən, Azərbaycan xalqına müraciət edərkən demişdim ki, 2003-cü ildə mən hakimiyyətə gələndə bugün 25-30 yaşında olan insan uşaq idi. Onları biz yetişdirdik. Vətənpərvərlik ruhunda, dövlətə sədaqət ruhunda yetişdirdik və onlar bizim torpaqlarımızı işğalçılardan azad etdilər. O cümlədən işğal edilmiş torpaqlarda heç vaxt olmayan, amma əslən o torpaqlardan olan gənclər bu torpaqlar uğrunda aslan kimi vuruşurdu. Bütün Azərbaycan xalqı, bütün Azərbaycanda yaşayan xalqların nümayəndələri bir yumruğa birləşib, düşməni məğlub edib və torpaqlarımızı işğaldan azad edib.
Bu tarihi hadisədir. Azərbaycan tarixində buna oxşar parlaq qələbə olmamışdır. Və Azərbaycan bütün dünyaya öz gücünü göstərdi, xalqımızın iradəsini göstərdi. Və bir də bütün dünya gördü ki, haqq ədalət öz yerini tapır. Əgər iradə varsa, güc varsa, haqq iqtidar birliyi varsa və əzmkarlıq və cəsarət varsa, biz bunu nümayiş etdirdik. İndi baxın, Ermənistan nə gündədir? Gündə orada böhran yaşanır, gündə toqquşmalar, həbslər, demokratik əsaslar demək olar ki, tamamilə pozulub. Ermənistan bu cürə acınacaqlı vəziyyətdə heç vaxt olmamışdır. Və bu vəziyyətdə onları salan onların rəhbərləridir. Həm 20 il Ermənistana başçılıq edən xunta rəhbərləri, Kaçiryan Sarkisyan xuntası, həm ondan sonra gələn hakimiyyət. Ondan sonra gələn hakimiyyətin qarşısında seçim var idi. Ya işğalçılıq siyasətini davam etdirəcək və özünü bədbaxt edəcək, ya da ki, öz xoşu ilə bizim torpağımızdan çıxacaq. Və bu şansı biz verdik. Və mən hətta müharibə dövründə dəfələrlə demişdim ki, bizə tarix versinlər, hansı tarixdə, hansı bölgələrdən onlar çıxırlar və biz müharibəni dayandırırıq. Belə də oldu. Tarix verilən kimi müharibə dayandı. Ancaq onlar məcbur olub bu tarixi bizə verdilər. Öz xoşu ilə yox. Biz artıq onların ordusunu məhv edəndən sonra, Ermənistan ordusunun canlı qüvvəsini məhv edəndən sonra, onlar diz çökəndən sonra buna məcbur olub və kapitulyasiya aktına imza atdılar və bizim qələbəmiz təsdiq olundu. Onsuz da biz bütün torpaqları azad edəcəkdik, ancaq itkilər çox ola bilərdi. Xüsusilə Kəlbəcər-Laçın istiqamətində və artıq qış başlayırdı, qar yağmağa başlamışdır. Orada bizim itkilərimiz çox ola bilərdi. Ona görə hərbi yolla düşməni məğlub etdik, torpağımızdan qovduq, Şuşa şəhərini və digər şəhərləri işğalçılardan azad etdik. Ondan sonra siyasi yollarla Laçın, Kəlbəcər və Ağdam rayonunun bir hissəsini qaytardıq və artıq bizim nəzarətimizdədir. Müharibədən sonra dövrə gəldikdə indi hər kəs görür ki, Azərbaycanda inkişaf gedir, quruculuq işləri başlayır, Ermənistanda isə böhran hökm sürür. Bir-birlərini ittiham edirlər, bir-birini didirlər. Bizə xarici nümayəndələr hər zaman deyirlər ki, Ermənistan cəmiyyəti birlik nümayiş etdirir və Ermənistan cəmiyyətində milli birlik var. İndi biz görürük, haradadır bu milli birlik. Bir-birlərini tam edirlər, bu məğlubiyyətdə bir-birini günahlandırırlar, kütləvi həbslər baş verir, amma nədənsə demokratiyadan dəm vuran bəzi qeyri-hökumət təşkilatları və bəzi hökumətlər buna göz yumurlar. Nəsər olur, müxalifət Ermənistanda gündəlik formatda əzilir, dağıdılır, həbs edilir, öldürülür. Amma buna heç kim reaksiya vermir. Nəyə göstərir? Həmən o, necə deyərlər, 30 illik tarix bir daha əks etdirir ki, biz bu qələbəni təkcə Ermənistan üzərində qazanmamışıq. Bizə qarşı mütəşəkkil və güclü dairələr birləşib bizim torpağımızı əbədi işğal altında saxlamaq istəyirlər. Ermənistan sadəcə olaraq bir alət idi, bir vasitə idi. Biz bunu dağıtdıq. Biz bu məkirli siyasəti alt-üst etdik və haqq ədaləti bərpa etdik. Ermənistan rəhbərliyi indi gileylənir ki, onlara verilən silahlar yararsız idi. Bilirsiniz, kimisə günahlandırmaq hər şeydən asandı. Ancaq onu da deməlidirlər ki, bu silahlar onlara pulsuz verilmişdir, müftə verilmişdir.
Böyle de bir il yok, iki il yok, 30 il ərzində onları silahlandırırdılar bizə qarşı. Və biz indi bütün imkanlardan istifadə edib bölgədə gedən prosesləri diqqətlə izləyirik. Bizim imkanlarımız var. İnformasiya mənbələrimiz kifayət qədər çoxdur. Biz bilirik, müharibə dövründə nə qədər silah verildi Ermənistana pulsuz. Müharibədən əvvəl nə qədər verildi. İyul toqquşmasından dərhal sonra, iyulun 17-sindən başlayaraq müharibənin son gününə qədər Ermənistana gündə bir neçə təyyarə silah gətirirdi. Pulsuz. Və həmən o İskəndər raketləri Ermənistan pulla alıb, pulsuz alıb. Elbrus, Toçka-U, Skad raketlərini pulla alıb, pulsuz alıb. S-300, hansı ki biz 7-sini məhv eləmişik. 7-sini. Onlar da pulsuz verilib. Tanklar, toplar, digər hava hücumuna qarşı sistemlər, onları biz məhv eləmişik, hamısını. Ermənistan ordusu yoxdur. Bitib, qutarıb. Amma indi eşitmişəm bir neçə gün əvvəl yenə də Ermənistan ordusunu canlandırmaq istəyirlər. Onların müttəfiqləri, onların modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Müharibə başa çatır. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax, bunu görəcək. Bu yerindədir. Və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu qutardı, getdi, bitdi, yoxdur. Və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Və biz heç vaxt imkan verməliyik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın, yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər. Biz bütün işlərə nəzarət edirik. Biz ordumuzu bundan sonra da gücləndirəcəyik. Yeni kontraktlar imzalanıb. Ən müasir silahlar alınır, artıq onlar gətirilir. Dünyada hansı müasir silah varsa, onlar da artıq kontraktlanıb və Azərbaycana gətiriləcək. Eyni zamanda müharibə, eyni zamanda ordunun gələcək deməli təkmilləşdirilməsi məsələlərini də üzə çıxarıb və aparılacaq islahatlar daha da çevik, daha da döyüşkən və döyüş qabiliyyəti yüksək olan ordunun yaranmasına gətirib çıxaracaqdır. Bugün müharibədən sonra dünyada yeni reallıq yaradıb. Bu reallığı biz yaratmışıq, Azərbaycan xalqı yaradıb. Biz iradə göstərmişik, güc göstərmişik. Bəli, biz gözləmişik. Gözləmişik və həyat göstərdi ki, ən düzgün an seçilmişdir. İyul ayında bizə qarşı sərhəddə təhribat törədiləndə də biz əks hücuma keçə bilərdik. Ancaq o vaxt mən əks hücum əməliyyatını dayandırmışdım. Biz erməniləri öz torpağımızdan qovub, düz sərhədə gəlib, sərhədin o tərəfinə keçmədik. Bizi buna təhrik etmək istəyirlər. Bizi təhribata çəkmək istəyirlər. Əgər biz o vaxt iyul ayında Ermənistan ərazisində keçsəydik, əgər mən o vaxt ordumuzu dayandırmasaydım, vəziyyət başqa cür ola bilərdi. Və bizi əslində buna təhrik edirdilər. Təhribata təhrik edirdilər. Ermənistandan atılan o raketlər Gəncə, Bərdə, Tərtər, Göranboy, Naftalan, Ağdam, Füzuli rayonlarımızın dağılmasına gətirib çıxarmışdır. Onların atdığı raketlərin biri Xızıya gəlib çatmışdır. Görün, neçə kilometr məsafə Xızını döyüş bölgəsindən ayırır. Ona görə bu təhribat planları var idi və düzgün an seçildi, düzgün məqam seçildi. Və düzgün addımlar atıldı və 44 günə Ermənistan ordusunu məhv etdik. Onların
əsrlər boyu yaratdıqları mifləri darmadağın etdik. Göstərdik ki, müzəffər xalq Azərbaycan xalqıdır. Göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Və onlar bizim qabağımızda diz çökdülər. İndi bax, belə rəzil vəziyyətdə onlar heç vaxt olmamışdı. Və kimsə onları cəzalandırmalı idi, yoxsa yox. Bütün dünyaya meydan oxuyurlar. Bütün dünyaya əsasız tələblər irəli sürürlər. Sanki hər kəs bunlara kömək etməlidir. Bunları müftə yedizdirməlidir, içizdirməlidir, silahla təmin etməlidir. Bir zəli kimi yapışıblar dünya ölkələrinin vücudlarına. Bizim torpağımızı işğal edib. İnsanları evsiz, eşiksiz qoyub. Tarixi abidələrimizi dağıdıb, məscidlərimizi dağıdıb. Ondan sonra da deyib ki, bu erməni torpağıdır. Və kimsə bunları cəzalandırmalı idi, yoxsa yox. Kimsə onları çöktürməli idi, yoxsa yox. Biz bunu etdik. Tarixi qələbədir, tarixi nailiyyətdir. Və bir də demək istəyirəm ki, bu qələbəni biz şəhidlərimizin qanı hesabına qazanmışıq. Şəhidlər bizim qəlbimizdə əbədi yaşayır, yaşayacaq. Allah sizə səbr versin. Siz analar, atalar, xalqımız üçün, dövlətimiz üçün gözəl insanlar yetişdirmişsiniz. O insanların ömrü uzun olmalı, amma onlar əbədiyyətə qovuşdu və onlar öz adlarını əbədi Azərbaycan xalqının şanlı tarixində yazdırdı. Mən sizə öz hörmətimi bildirmək istəyirəm ki, hər zaman Azərbaycan dövləti və mən prezident kimi sizin yanınızda olacaq. Hörmətli cənab prezidentimiz, mən 1-ci Qarabağ müharibəsinin şəhid milli qəhrəmanı İlqar İsmayılovun 90 yaşlı anasıyam. Mən bütün şəhidləri öz evladım hesab edirəm. Ona görə də bütün şəhidlərin valideynləri adından, öz adımdan sizə minnətdarlıq bildirmək istəyirəm ki, siz Qarabağın azadlığını o sevinci bizə yaşatdınız. 30 il gözləsək də o həsrətdən bizi qurtardınız. Bu, böyük fəxirdir. Şəhid ailələri də, şəhid valideynləri də bunun üçün sizə minnətdardır. Şəhidlərin də ruhu şad oldu, torpaqda rahat uyudular. Onu da qeyd edim ki, siz Şuşanın azad olmasını elan edərkən, Şuşa, sən azadsan deyərkən, elə bir Azərbaycanlı tanımıram ki, onun gözündə sevinç yaşı olmasın. Bu bizim fəxrimiz oldu. Qeyd etmək istəyirəm ki, İlqar İsmayılov, Əli Məmmədov, Qubadlının iki polisi bir çox kəndləri azad edə-edə Laçın dağlarının ən yüksək zirvəsi olan Qızartı yüksəkliyinə çıxıb Laçın dəhlizini bağlamaq tapşırıq almışdılar. O yüksəkliyə çıxanda onlar məşhur idmançı polislər idi. Çox ağır döyüşlə rastlaşıbdılar. Ermənilər əvvəlcədən oranı zəbt ediblərmiş. Bunları mühasirəyə düşüblər. Erməni baş bilənləri onlara güllə atmayın, onlar bizə diri lazımdır deyəndə komandir olan İlqar deyil uşaqlar, soyuqqanlı olub. Bir atəşlə hamımız bunları yerə sərməliyik. Partlayıcı atmaqla, tüfənglə, avtomatla, bir çox silah sursatla 48 erməni deyilənə görə, sağ qalanlara dediyinə görə meyitlər yerə sərilibdir. Axırda İlqar deyib, biz bunlara təslim olmamalıyıq. Bıçaqları çıxardın, əl və yaxa döyüşə keçək. Orada əl və yaxa döyüş edib, bu cəsir oğullar şəhid olublar. İndi azad Şuşa, Laçın azad olandan sonra o dağlara baxıb deyirəm, orada bitən qırmızı lalələr,
Sizə qurban olum. Sizin rənginiz qırmızıdır ona görə ki, o igitlərin qanından su içmişsiniz. İndi prezidentimizin sayəsində, şəhidlərin qanı bahasında torpaqlarımız azaddır. Şuşa da, Laçın da bizimdir. Bizim şəhidlərin ruhu bir də ona görə şaddır ki, siz cənab prezident şəhid ailələrinə böyük qayğı ilə yanaşmışsınız. Onların hər bir ehtiyacını çox həvəslə ödəyirsiniz. Bu gün bizi bura dəvət edib, ehtiyacı olan şəhid ailəsinə ev bağışlamaqla yenidən öz qayğınızı qeyd edirsiniz. Göstərirsiniz, xalq bunu çiynində duyur, hiss edir ki, biz prezidentin himayəsindəyik. Mən onu bir dəfə də çıxışımda qeyd etmişdim ki, heç kəs qorxmasın ki, gedib şəhid olaram, ailəm baxımsız qalar. Bizim prezidentimiz hər cür şəhid ailələrinin qayğısı ilə qalır. Odur ki, sizə bütün şəhid ailələri adından, öz adımdan təşəkkür, minnətdarlıq edirəm ki, siz bu cür qayğı ilə bizi əhatə edirsiniz. Allah sizi qorusun, devlətimizi, xalqımızı qorusun. Bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı. Sizdən fəxr edirik. Allah sizi həmişə, həmişə qorusun. Sağ olun. İkinci qrup qarabı olacaq. Cənab prezident, Müzəffər Xalqın Müzəffər Ali Baş Komandanı. Sizə Qarabağ qazilərinin adından, şəhidlərinin adından böyük təşəkkürümüzü bildiririk. Sizə minnətdarlığımızı bildiririk. Ona görə ki, siz nə ki bizim Azərbaycan xalqımızda bütün Türk dünyasına, bütün Türk dünyasına bir hədiyyə edirsiniz. Qarabağ hədiyyəsi. İnanın son zamanda artık insanlarda vaxt uzandığınızda bu hüsnizi yaramıştır. Ama bütün bunları siz tuttunuz. Dünyanın birçok ölkələrində müharibələr olur. Ama 44 günlük müharibə olmur. 44 gün ərzində belə bir nəticə heç bir yerdə, heç bir ölkədə olmuyor. Ama bunu siz etdiniz. Bunu siz etdiniz. Bütün Türk dünyası sizin əsab edir. Azərbaycan xalqı yok. Siz bütün dünyaya Türk'ün qorunu və sizin dediğiniz o dəmir yurdunu göstərdiniz və sübut elədiniz. Biz qazi olaraq, əsgər olaraq yenə də sizin bütün əmr və səhəm zəhvanızı yerdə etmələ qalır. Hürmətli prezident, biz qazi olaraq həyatda hər yerdə sizin qazınızı hiss edirik. Mütəmadi sürətdə bizim təqaqlarımızı, genç yarımızı məhz sizin səhəm zəhvanlarınız əsasında İl bey, ay bay, artırılır. Məsbuha ilin əvvəlində də Sərdanımıza olan Qarabağ əzlərinin, şəhid əvvəlindən pensiyalar təqaqlarına artırılırdı. Bir neçə il bundan öncə bizə Qarabağ əzlərindən maşın əvvəl etmişsiniz. Və mən də bu maşını almışam, aralıqda o maşını idarə edirəm. Və bugün də tarih qismət gətirdi, bugün mənə yerlə əmrəyiniz. Allah sizləri var etsin. Allah sizi qorusun. Siz də ki bu xalqa bütün Türk dünyasına razı olan bir insansınız. Allah sizi qorusun. Var olun. Sağ olun. Zəfər savaşçısınız. Sağ olun. Sağ olun. Sağ olun.